Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 5 sayılı Xətai 3-cü seçki dairəsindən deputatlığa namizədən özü İqbal Ağazadə və səlahiyyətli nümayəndəsi Rafael Tağızadənin müraciətinə baxılıb. MSK üzvü Ramiz İbrahimov bildirib ki, sosial şəbəkələrdə yayılan görüntülərin araşdırılması zamanı ekspert qrupu tərəfindən belə bir qənaətə gəlinib ki, həqiqətən də seçki qanunvericiliyinin pozuntularına yol verilib. Stat. Bir çox məntəqələrdə bu cür pozuntulara yol verilib. Bu hallar da onu göstərir ki, seçicilərin həqiqi iradəsini müəyyənləşdirməyə imkan verilməyib. Protokolların hamısının düzgün olması qeyri-mümkündür. Dairənin 33 məntəqəsinin 30-unda belə hallar müəyyən edilib. Hesab edirəm ki, səs vermənin nəticələri etibarsız sayılmalıdır. İclasda həmçinin dairənin 30 seçki məntəqəsi üzrə səs vermənin nəticələri hesab edilib və həmin dairə üzrə səs vermənin nəticələri etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Beləliklə də dairədən qalib seçilmiş Raif Arif oğlunun qələbəsi ləğv edilib. Hüquqi cəhətdən çox sayılı əlimizdə faktlar və dəlillər var idi. O hüquqi dəlillər və faktlar ekspertlərimiz və hüquqşünaslarımız tərəfindən ciddi şəkildə işlənildi. Hər bir məntəqə üzrə konkret faktlar qoyuldu ortalığa. Həm video görüntülər, həm aktlar, həm də protokol nümunələri MSK-nın saytında dairə seçki komissiyası tərəfindən götürülən məlumatlarla onların arasındakı ziddiyyətləri sübut edən dəlillər nəticə etibarilə hüquqi addım atmağa vadar etdi Mərkəzi Seçki Komissiyasına. Təbii ki, biz bütün bunların hamısını həm Mərkəzi Seçki Komissiyasına, həm Baş Prokurora təqdim etmişdik. Bu həm də cinayət faktı idi. Həm seçki cinayət faktı 161 və 159-cu maddələrinin tövsiyə olunurdu, həm də vəzifə səlahiyyətlərini aşmaq 313-dən 322-yə və digər 308-dən 309-cu maddələrinin də tövsiyə olunurdu. Ona görə də bizim hüquqi addımlarımız öz nəticəsini verdi. Bunun üçün mən əvvəlcə mənə səs verən seçicilərimə təşəkkür edirəm, sonra isə komandama və ən sonunda işçi qrupuna ki, verdiyimiz məlumatları Mərkəzi Seçki Komissiyasına düzgün doğru araşdırıblar və qərar veriblar. Bundan sonra nə olacaq? Yeni seçkilər keçiriləcək, nə vaxt baş tutacaq? Yeni seçkilər, əminsizmi ki, yeni seçkilərdə saxtakarlıq olmayacaq? Bu da demokratik. Yox, bizim seçki haqqında elə bir illüziyamız yoxdur. Çünki bizim 21 dairədə namizədlərimiz vardı. 21 dairə uğrunda da hələlik mübarizəmiz davam edir. İstər 44, istər 95, istər 83, istər 51, 53, 18, 30, 28, 26, 66, 76-cı dairələrdə də, 96-cı dairələrdə hələlik mübarizəmiz davam edir. Bu mübarizə aparırıq. Partiya hələlik bu işlərlə məşğuldur. Biz bir dairənin nəticələrinin ləğvi üçün hüquq əsasları tam şəkildə başa çatdırmışıq. O bir dairələr üzərində də işləyirik. Hər şey partiyanın qərarından asılı olacaq. Mən İqbal Ağazadə olaraq seçkiyə qatılmamışdım. Fərd olaraq Ümid Partiyasının namizədiydim. Bütün qərarları Ümid Partiyasının rəhbər strukturları kollegiya olaraq verəcəklər. Amma bir şeyə əminik ki, seçkidə Ümid Partiyası kifayət qədər mobil, kifayət qədər ciddi seçki texnologiyasını və strategiyasını bilən bir komandadır. İstənilən halda verəcəyimiz yerdə namizəd olacaqsa, orada mütləq qələbəmiz qaçılmazdır. Çünki biz seçiciyə həm mesaj verib, həm də seçicidən mesaj almanın yollarını çox dəqiq bilirik.